Rusiyada yaşayan tanınmış Azərbaycanlı jurnalist Aydın Mehdiyev vəfat edib. Yeni Avaz.com AP'ye istinadla xəbər verir ki, 1967-ci təvəllüdlü Aydın Mehdiyev uzun sürən xəstəlikdən sonra müalicə üçün getdiyi Kanada'da dünyasını dəyişib. Qeyd edən ki, Lomonosov adına Moskva Dövlət Universitetinin jurnalistika fakültəsinin məzunu olan Aydın Mehdiyev bir müddət Azərbaycanın Fransadakı səfirliyində mətbuat katibi vəzifəsində çalışıb. Daha sonra Rusiyanın Nezavisimaya qəzetə və Mir televiziyasında fəaliyyətini davam etdirən həm yerlimiz Rusiya mediasında postsovet ölkələri üzrə siyasi şərhçi kimi də tanınıb. İlk dəfədir belə böyük filmdə çəkilirəm. Güman edirəm ki, davamlı olacaq. Bu sözləri axşam azı açıqlamasında əməkdar artist Dünzalə Əliyeva deyib. 5 Betər filmində rol alan Topbuş bacı ləqəbli aktrisa Qala Gecəsində obyektivimiz qarşısına keçib. Tədbirə qara geyimdə və baş örtüyündə qatılan Dünzalə xeyli çəki atması ilə də diqqət çəkib. O bildirib ki, xəstəliyi ilə bağlı iştahı kəsilib və yemək yeyə bilmir. Hazırda kimyoterapiya almışam. Ümid edirəm, yaxşı olar. Ayağımda tromb var idi. Onda da kimyoterapiya olmazdı. Buna görə də dayandırdıq, o problemi aradan qaldırdıq. İndi ayağım düzəlib və kimyoterapiyaya davam edirik. Bir həftədir heç nə yemirəm. Son 15 gündə 8 kilogram çəki atdım.